Şimşim əlim, sən əsəbləşdirin bu məbləğza. 200 manat idi da indi. 200 manata görə səsini götürmüşdür. Sən, Şimşim əlim, səninki ailədir. Bura zapravkadır. Bura düzə saxlayırıq burada təmki. Hələ sən 200 manata görə hirslənmirsən. Bu yazıq xəbərçisi ki 5350 manatını qatama vermişəm. Hey! Hey! Halqanı ver, halqanı ver. Halqan, başıma, hə, başıma. Geri get, ailə ilə məşğul ol. Yaxşı. Qazabət cəmaat ailəsini saxlasın. Çakır o qurban olun, məllim.